pəncərənə iz qoymusan baxışına. Gözlərində dünya qədər mən görürsən. Qollarını kilitləyib dar köksündə, soyuqlaşan məhəbbətə üzülürsən. Dağ qırğırın damladan da kiçik olun. Qaşlarına düyün düşüb qəmdən sonra, doğma evin ögüyləşib, uzaqlaşıb. Eşitmişəm qocalmısan məndən sonra. Hər musiqi qulağına tanış gəlir. Uzaqlara süründürür xəyalını. Xatirələr göz yaşında əks etdirir. Görməyəydim, kaş ki sənin bu halına. Mən ki səni bu dünyaya sığdırmadım. Neyi tapdın həyatında indən sonra? Çox olacaq ürəyinin qonaqları. Gəlməyəcək bu dünyaya məndən sonra.